bu dəfə. Sənət yoxsa pafos? Bir anda tamaşaçını şok vəziyyətə salıb. Niyə belə yüksək tonla danışırsınız? Əli mənim əzəlim manşedir bu bağdan. Özünü göstərir ki, yəni mən bu bilgə malikəm. Sənətçi üçün istedad kifayətdirmi? İlk səhnəyə qoyulan əsər hansıdır Azərbaycan teatrında? Mən bunlardan da savadsızam. Bilik, aktyor üçün faciədir. Əgər intellekt lazım deyilsin, bu qədər şey niyə əzbərləmişsin? İddialı çıxışları ilə seçilən aktyora qarşı tərəfdən sərt ittiham. Sizin geyindiyiniz qalstuk, ayağınızdakı ayaqqabı tərs mütənasibdir. Bütün bunlar elin gözündə. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, hər birinizi xoş gördük. Son dövrlər internetdə müxtəlif gənclərin birləşərək, belə deyək, veriliş xarakterli, ondan sonra talk show xarakterli, sorğu-sual xarakterli materialları yayımlanır və biz bunu çox sevə-sevə izləyirik. Təbii ki, bu sözü hamıya şamil etmək olmaz. Orada müəyyən problemlər də var. Bugün biz başqa bir məsələ ətrafında fikir mübadiləsi edəcəyik. Hamının ürəyincə olan bir layihə var, Cavabım Var layihəsi. Bu layihənin son günlər keçirdiyi sorğu, ümumiyyətlə, belə deyək, mədəniyyət camisində olan insanlar arasında bir mənalı qarşılanmayıb, müzakirələr gedir, müəyyən, belə deyək, problemlər yaşayan insanlar var. Ümid edirəm ki, müzakirəmiz nə qədər qızğın keçsə də, umut küsü arada olmayacaq. Mən buna ümid edirəm. Və çox maraqlı qonaqlarımız var. İstəyirəm ki, qonaqlarımızı sizə təqdim edəm. Əli Nur, Mehriban Xanlarova, Vahid Əliyev. Hər üçü Azərbaycan Respublikasının əməkdar artistləridir. Cəlil Cavanşir, şair, publisist. Mintac Elsevər, araşdırmaçı, jurnalist. Sərdar Amin, senarist. Təşəkkür edirəm, çox sağ olun. Və adı çəkilən Cavabım Var layihəsi. Cəlil bəy, demək, siz rəhbərsiniz. Nədən belə bir layihəni həyata keçirmək qərarına gəldiniz? Layihə benim saytın layihəsidir. İdeya müəllifi mənə və layihənin əsas aparıcı qüvvəsi bizim Sərdar Amin bəydir və indi burada olmasa da Brilliant xanımdır aparıcı və Fərid Orucov. Bu üçlük layihəni hazırlayırlar. Mən həm saytın şef redaktoruyam, həm də layihənin ideya müəllifiyəm. Belə bir ehtiyac hardan yarandı? Bizdə indiyə qədər hamının şikayət elədiyi şeylər var ki, efirlərdə ancaq saytlarda ancaq əyləndirici xəbərlər gedir, marifləndirici heç nə yoxdur. Bu layihənin məqsədi əslində kiminsə intellektini sınağa çəkmək deyil. Bizim heç bir halda biz fikirləşmirik ki, hansısa aktyordan, aktrisadan, sənət adamından, müğənnidən çox bilirik və onu sınamalıyıq. Belə bir düşüncəmiz, belə bir iddiamız yoxdur. Bizim sadəcə layihədən əvvəl çalışırıq ki, layihənin iştirakçısı 5 asan və 5 sual var. Hansından sizə ondan başlayırlar və belə deyək də, İlk layihədən sonra bizdə belə alındı ki, biz baxdıq ki, bu artıq biraz da sınav formatıdır və biraz da məsələlərin üstünə getirmək daha asanlaşdı bizim üçün ki, həm tamaşaçılara, həm də saytımızın oxucularına məqsəd yarananda məqsəd bu deyildi. Ancaq sonradan nəticə ilə göstərdik ki, biz baxdıq ki, ən intellektual hesab elədiyimiz qonağımız baxdıq ki, bu suallarda çox xeyli çətinlik çəkir və əslində bilməli olduğu suallarda xeyli çətinlik çəkir. İntellekti aşağıdır. Biz intellekti aşağı deyə bilmərik. İntellekti aşağı olan şəxsin belə deyək, məşğul olduğu sahədə uğur qazanması, yəni bu ağla batandır. Uğur qazanmağın formulu tamam başqadır. Bu bir mənalı belədir ki, bəzən xırda bir nüans bir insanın uğur qazanmağına səbəb olur. Biz əslində uğuru əldə saxlamaq üçün intellekt tələb edir. Yəni intellektdə olmayan, savada olmayan, məşğul olduğu sahə ilə bağlı bilgisi olmayan insan necə uğur qazana bilər? Öz sahəsində. Gəlin, bunu araşdıraq. Bu təsadüfi uğurlar olur və bir zaman gəlir, çıxır ki, məsələn, gənc Sərdar Amin və yaxud da ki, bizim aparıcımız gənc Brilliant Rəsulovla bir 10 sual hazırlayırlar və illərin səhnədə fəaliyyət göstərən, illərlə hamının gözündə özünə hörmət qazanmış bir aktyorun intellektinin əslində xeyli kasad olduğunu üzrə çıxardırlar. Bunu tamaşaçı edir. Bu, artıq biz elə bir zamana gəlib çıxmışıq ki, multimedia həddindən artıq inkişaf edib, bunun üçün efirlərə gərək qalmır bəzən.
Məsələn, bir kamera və bir mikrofon bunu kifayət edir ki, biz hansısa bir aktrisanın əslində öz peşəsində belə savadsız olduğunu üzə çıxardır. Aydındır. Siz demək aktyorlarla bağlı araşdırma aparmısınız. İndi mən o aktyorların, aktrisaların adlarını çəkmək istəmirəm ümumi olaraq. Bizim sənət adamları buradadırlar və bunlar öz həmkarlarını belə deyək, müdafiəyə qalxan insanlardılar. Nə xoş sizə gəlmədi? Hansı nüans sizi incitdi, belə deyək ki, qəlbinizə dəydi, hesab etdiniz ki, bu o kimdən ki sorğu aparıb, o insanın ictimai nüfuzuna zərbə vura biləcək bir məsələdir. Buyurun. Məndən soruşuram. Bəli, sizdən soruşuram. Əvvəla hamınızı salamlayıram. Çox gözəl, çox belə hələ gec qoyulan bir problemlərdir. Bu belə məsələlər həmişə tarix boyu qoyulub və tarix boyda insanların həyatında mühüm, müstəsna rollar oynayıb. Ta qədim dövrdən intellektual dünya səviyyəsinin genişliyi və ensiklopedik biliyə malik olan şəxsiyyətlər, filosoflar, şairlər, duhalar, dahilər həmişə diqqət mərkəzində olub və xalq tərəfindən sevilib. Burada bir nüanslar var. Əgər söhbət aktyor və aktrisadan gedirsə, söhbət gedir teatr və kino aktyorlardan. Teatr və kino aktyorları və aktrisaları seçilən vaxtı onların intellekti heç vaxt nəzərə alınmır. Onların alınır, görünür fiziki görünüşləri və onların talantı, emosional və daxildə olan onların talantı. Nəyə görə? Əgərləri bir rola deyək ki, Anna Karenina roluna və yaxud da deyək ki, Nüşabə roluna, deyək ki, belə götürəndə Natavan roluna filmdə çəkilirsə aktrisa, o aktrisanın millətin səsi olan görünüşü olmalıdır. Xalqın səsi olan, yəni xalq millət tərəfindən qəbul elinən onun fiziki görünüşü olmalıdır, gözəlliyi olmalıdır. Və intellekt olmalı deyil. Bəli? İntellekt olmalı deyil. Üzr istəyirəm, gələcəm ora tələsmə. İntellekt burada rol oynamır. Əgər aktrisa səhnədə emosionalını, talantlı, çevik və aktrisa, aktyor talantı varsa onun, onun intellektinin rola, yəni dəxli yoxdur. Nəyə görə yoxdur deyəcəyə. İntellekt yaxşı şeydir. İntellekt kimə aiddir? İntellekt bütün insanlara. Bütün insanlara aiddir. Əsas incəsənət sayəsində intellekt lazımdır rejissora. Çünki rejissor dünyanın bütün elmlərin, ilahi biliklərin, dini biliklərin, riyaziyyəti və bütün o sistemli elm var. Qlobal elm, onu bilməlidir rejissor. Çünki onun işi elədir ki, o bütün sahələrdə onu bilib tətbiq eləməlidir. Onda mən çox üzr istəyirəm, Əli müəllim. Siz nə qədər böyük məsuliyyət qoysunuz o rejissorun üzərinə? Niyə görə? Rejissor siz deyən kimi intellektli bir şəxsdir və aktrisa gəlir və onu başa salır, onunla işləyir və görəndə ki, aktyorun və yaxud da aktrisanın intellekti yoxdur, o istədiyini ona qaytara bilmir. Bu nə qədər əziyyət çəkər bu insan? Şeydir, mən üzr istəyirəm. Yox, mən siz elə deyirsiniz. Yox, mən nədir? Daxil var. Biz başa düşmədim. Çox böyük dəxli var. Məsələn, bizim layihədən söhbət gedirsə, tutaq ki, biz sonuncu layihəmizdə Vəfa xanıma sual vermişdik ki, Şah İsmailin qurduğu dövlətin adı. Təsəvvür edin ki, Vəfa xanımı dəvət ediblər Səfəvilərlə və yaxud da Şah İsmailə bağlı çəkilən bir filmə Taclı Bəyim roluna. Şah İsmailin həyat yoldaşı roluna. Sizcə bu qədər hətta yəni Şah İsmailin kim olduğunu bilməyən bir adam onun həyat yoldaşının obrazını yarada bilərmi? Mən sənətkarlarımızdan soruşuram. Mümkündür mü belə bir şey? Hər halda. Buyurun, Mehba xanım. Mən də o, əgər Vəfa xanımla söhbət gedirsə, mən o Vəfa xanımdan sonra təbii ki, o mənə zəhrlər oldu. Mən o cavabını da vermişəm. Yəni ki, necə lazımdırsa. Amma demək istəyirəm ki, əgər siz dediyiniz kimi mənə əgər o obrazı versələr, həyat yoldaşına verilsəydi ki, təbii ki, mən onun həyatını araşdıracaqdıq. Biz aktyorlar belədir. Yəni, əgər aktyor verilibsə o obraz bizə, onun həyatını öyrənirik, tarixini də öyrənirik. Yəni, gələcəyinə ki, siz yəni, kimsə soruşanda, təbii ki, biz o film çəkiləndən sonra təbii ki, müsahibələr olur, film baxılır. İstəsin, orada danışanda 2-3 kəlmə bildiyimizdən deyirik. Yəni, sizin biraz bir sözünüz. Bunu bilməməyə haqq qazandırmaq mümkün deyil. Yox, demirəm, məni məhsudu, amma ən çox... Siz qarşımızda eləşən insanların hər biri, hər üçünüzə mənim böyük hörmətim var. Çox sağ olun, minnətdar. Hər sözün sənətini izləyirəm, söhbət sizdən getmir. Mənim gənc, belə deyək, yazar
jurnalist, senarist dostlarım o layihəni eləyəndə sırf yəni söhbət sənətkarlarımızdan getmir. Bu ayrı bir söhbətin mövzusudur. Hörmətli tamaşaçılar, gördünüz ki müzakirələrimiz çox maraqlı keçir. Çox qısa bir aradan sonra qaldığımız yerdən davam edəcək. Hələlik reklamlar. Xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo. Mayın 10-una dək. Azərbaycanda bayram fəsli elan olunur. Yeni ənəniyə start verilir. Ölkəmizdə ilk dəfə möhtəşəm shopping festivalı keçirilir. Ağla sığmaz endirimlər, hədiyələr, sürprizlər yüz minlərlə insanı shopping aludəçisinə çevirir. Əl çatmaz arzular gerçəkləşir. Bir çox ticarət mərkəzlərində və mağazalarda alıcılar xərclədikləri pulların əlavə dəyər vergisini geri alaraq shopping festivalının sevincini yaşayır. Güzəştlər bitmir, alış-veriş tükənmək bilmir. Ürəklər al, al deyir. Moni Xalça Yuma Mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Futbol bir anda. Zövq al. Pepsi. Zəngin ailənin tək uşağı olan Tolga və onun istəmədiyi evlilik. Sevirəm ana. Görəsən o bəxtəvər qız kimdir? Hülya isə kasıb ailədən olan gənc və gözəl qızdır. Xoşuna gəldi? Çox gözəldi. Bu evə gəlin gəlmək istəyərsən? Hə. Bəs onların sevgiləri bütün bu sınaqlardan keçə biləcəkmi? Elə sizin kimi katibi axtarırdım, Hülya xanım. İşə qəbul olunursunuz. Təşəkkür edirəm. Əmin olun ki, sizi məyus eləməyəcəm. Katibə, bu axşam saat 19:30-da. Söhbət son 10 illikdə başımıza gələn bəlalardan gedir ki, hansı ki burada, belə deyək də, yəni axın o qədər güclüdür ki, o savadsız aktyorlar, savadsız rejissorlar, savadsız yazarlar, ədəbiyyatçılar, şairlər fərqi yoxdur. Söhbət onlardan gedir və mənim sağımda və solumda yerləşən gənc dostlarım, mənim dostlarımdılar deyə müdafiə eləmirəm. Onların vurgulamaq istədikləri sizin kimilərinin kölgədə qalmamasıdır. Və bəzən sizin kimi dəyərli aktyorlarımız, aktrisalarımız onların kölgəsində itib batırlar. Başa düşürsünüz. Məsələn, mən bu yaxınlarda Cəlil bəy, Amerika yazışı Mark Twain'in belə bir maraqlı fikrini oxudum. O deyir ki, çox sözünü dırnağa alaraq deyir ki, çox sözünü yazanda bəzən lənət deyib saxla, redaktor onu siləcək və nəticədə çox gözəl bir yazı ortaya çıxacaq. Təxminən bir 10 il bundan öncə mən düşünürdüm ki, istər mədəniyyət sahəsində, istər oxu sənətimizdə, istər inci sənətimizdə, istər jurnalistikada, ədəbiyyatda gələn bu sürətli savadsızlıq axını bitəcək. Amma nə təəssüf ki, ümitsizdir bu vəziyyət. Mənim dostlarım da o ümitsizliyi nəzərə alaraq bu layihəni yaradıblar. Savadsızlar ordusuna aid dediyiniz insanların çoxsunu ali təhsili var. İndi burada belə bir sual çıxır ki, ali təhsili, hər ali təhsili alan insanı intellektual səviyyəli insan hesab etmək olarmı? Qətiyyən yox. Bu sənə fitri istəyirlərdir, bu insanın qanında, ruhunda olmalıdır. Məsələ burasında mənə belə gəlir ki, mənə belə gəlir ki, yaxşı olardı ki, iki cürə jurnalistika var. Bir informasiya xarakteri, bir də araşdırıcı jurnalistika. Siz yaxşı dediniz, mənə ləzzət verdi, sizin dediyiniz o savadsızlar ordusu. Yaxşı olardı ki, o savadsızlığın mənbəyi hardan gəlib bugünə çıxıb və
Bak, bak bunu araştırıyoruz. Bu bizim halkımıza daha çok lazım olardı. Neyin ki? Mesela tutak ki aktrisa hası sualısa bilmeyip meğer insan bütün sualları bile bilir. Ha? Tabii ki yok. Tabii ölenler bir rahmet. Buyurun. Bir məqam var burada. Mən iki sual verəcəm. Bizim qarşımızda əyləşən yaşlı bizim sənətkarlarımıza. Yox, Mehriban xanımı aidət üçün yaşlı sözü demək əsəbləşir. Yəni ki, belə... Bizdən yaşlı, aha, yaşlı bizdən, olduğu, qoca demirəm, yəni yaşlı demirəm, bizdən yaşlı olduğuna görə. Məsələ burasındadır ki, məsəl üçün, bizim orada informasiya aldığımız müsahiblərimizin hansı texniki bilgilərə malik olub olmamasını biz göstərmək istəmirik. Bir insanın hər şeyi bilib-bilməməsindən burada söhbət gedmir. Bir insanın, məsəl üçün, bir aktrisanın Tarkovskini tanıması, onun sadəcə mən hansısa bir məclisdə oturanda Tarkovskini tanıyıram, Tarkovski filancı da filan yerə doğulub informasiyasını verməsi üçün deyil. Bir insanın Tarkovskini tanıması o deməkdir ki, bir aktrisa Tarkovskinin filmlərinə baxıb, filmlərinə baxıbsa, artıq o insanın kino haqqında, aktrisalıq haqqında təmiz dəyişir. Bu bilgi olaraq bizə lazım deyil o Tarkovskini tanıyır, niyə tanımır? O öz həyatında yoğrulubmu onu, o həyatını ehtibar edibmi? Baxmayıbsa bir insan aktrisa Tarkovskiyə demək o elə çox şey göstərməlidir, çox şey onun qarşısında tələk ki. Məsələ bundan deyil. İkinci bir məqam var. İntellektə toxunuruq biz. Yəni, intellekt nədir? Sizin mənim dediyiniz intellekt deyil, sizin dediyiniz savaddır. İntellektin savadın çox zərif bir sərhədi var. Savad insanın qazandıqlarıdır, onu haradasa bir xərcləyəcək və yaxud neyinəyəcək, amma intellekt o savadı həyata tədbiq edir. O zaman mən sizdən eşitmək istəyirəm ki, intellekt nədir? Çox xahiş edirəm. Səhnədə aktyorun, aktrisasının intellekt olması o deməkdir ki, o oynadığı obrazın bütün proseslərin daxilən hiss eləyir və gözü vasitəsilə tamaşaçıya verir. Əli müəllim, mənə çox maraqlıdır. Bir də üzr istəyirəm sən. Bu vəfa. Zeynalova intellektual aktrisadır. Yox, biz Vəfa xanımın üzərində qurmamışıq verilişi. Vəfa xanım çox maraqlı aktrisadır. Ondan sonra çox gözəl onun xarakterli obrazları var. Yəni, biz Vəfa xanımın üzərində qurmamışıq verilişi. Bilik başqa şeydir, intellektuallıq başqa şeydir. Yəni, niyə görə deyirəm? Bir dəqiqə, üzr istəyirəm. Aristotel deyir ki, bütün elmlərin şahı riyaziyyətdir. Riyaziyyət zirvədir. Və bütün elmlər riyazi disturlar əsasında formuladır. Aktyor sənətdə elədir. Amma riyaziyyət sona çatıb qüvvədən düşəndə incə sənət başlayır. Məsələn, misal çəkirəm. Azərbaycanın çox məşhur bir müğənnisi var. Adını çəkirəm. Xanşunski. Xanşunski ola bilsin ömründə heç bir kitab oxumamışdı. Xanşunski ola bilsin ki, qəzəli əruzu bilmirdi. Amma Xanşunski şərqin, muğam sənətinin tacın başında gəzdirən sənətkar olub. O Allah vergisidir. Onun səsi, müğənniyə səs lazımdır. Üzr istəyirəm sizdən. Elə müğənni də var. Ərzu da bilir. Poeziyanı da bilir. Füzulun da əzbər bilir. Hər şey əzbər bilir. Amma xanşus qədər onun səsi yoxdur. Heç onun yanında həndəvərində təpəciyə oxşayır. Bir dəqiqə üzr istəyirəm. Ən azından istedadı var. Amma axı indi həm istedadı yoxdur, həm intellekti yoxdur. Amma meydanda at oynadı. Xanım, bir dəqiqə üzr istəyirəm sizdən. 9-cu əsrdə bütün şərqin ən böyük dahisi Yusif Balasuvar yazır ki, El məhli seyrəkdi, elmsizlər çox. Nadanlar yer tutub, alimə yer yox. Biz bunların hamısını yaxşı bilirik, elm nə olan şeydir. Elmi də biz bilir, lazım gəlsə, bütün dünya elmlərin açıqlayıb biz bura tökə bilərik. Amma vaxt yoxdur buna, imkan yoxdur. Mən niyə görə deyirəm ki, aktrisa sənəti, aktor sənəti nədir? Əgərləri, intellektual hər şeyi bilən bir aktrisi, rejissor istəyir ki, bu oynasın onun üçün deyək ki, Nastasya Filippovanı. Amma Nastasya Filippova üçün lazımdır idiotda. Ən azından Dostoyevskini bilmək lazımdır. Lazımdır ki, elə bir aktris olsun ki, o aktrisanı görən kimi tamaşaçı vurulsun ona. Onun kütlə də vurulsun. Yüksək səviyyəli insanlar da vurulsun. Bəşəriyyət ona vurulsun. Onun gözəlliyi əsir eləyib bütün dünyanı. Ona görə o aktrisiya heç intellekt lazım deyil. Bir üzr istəyirəm sizdən. Onun fiziki görünüşü və onun talantı, emosiyası o obrazı tamamlayacaq və sevdirəcək. İntellekt kimə lazımdır? Səhv danışırsınız, müəllim. Çox səhv danışırsınız. Belə bir şey. Dünyada belə bir təcrübə yox. Açı. Bilik. Bir də üzr istəyirəm. Bilik. Aktyor üçün faciədir. Nə mənada? Mən özümdən deyirəm. Bir dəqiqə. Çünki niyə? Aristotel, Sokratın sözüdür. Deyir ki, insan müdrikləşdikcə
əzab çəkir. İnsan çox bildikcə düşmənləri artır, dərd çəkir. Hər şeyi bilmək, hər şeyi bilmək şəxsən mənim başıma faciəsidir. Sizin hər biriniz böyük sənətkarlarsınız. Bax, bayaqlar Vahid bəy bizi qınadı ki, jurnalistlər yazmırlar, göstərmirlər, qoy onlar göstərsinlər. Biz yazırıq. Vallahi mən etiraf edirəm, bizim gücümüz çatmır, biz nə qədər yazsaq. Onda gəlin belə eləyək, siz öz sənətdə öz sözünü demiş insanlarsınız. Siz çox gözəl sənətkarlarsınız, mən sizinlə razıyam. Amma sizinlə paralel olaraq elə insanlar gəlir ki, sənətə. Heç mən onun intellektini qoyuram kənara. Adam Azərbaycan dilində normal danışa bilmir. Və mən çox istəyirəm ki, sizin hansısa biriniz çıxasınız, buna qarşı mübarizə aparasınız, söz deyəsiniz. Söz sizdə də artıq. Siz də nəsə deyin. Siz sənətkarlar, siz aktyorlar, xalq artistlərimiz, əməkdar artistlərimiz, siz deyin. Məsələ burasında, bəli, belə olmalıdır. Bəli, belə olmadı, olmalıdır. Əslində, mən razısınız. Deyir ki, mənim dostum oyunlara mənə mesaj göndərib, mənə ləzzət verdi. Gözəl mesajı idi. Deyir, adam dahi olur adam yanında. Adam adiləşir, nadan yanında. Söhbət bundan gedir. Mən təxminən bir 20 il bundan öncə. Əgər siz jurnalistikadan danışırsınızsa, bu qədər işlər görülür, çox səviyyəsiz, primitiv işlər. Niyə onlardan yazmırsınız? Təsadüf o senarilərdən yazmırsınız. Kim deyir ki, yazmırsınız? Bəli, yazırıq, kifayət qədər çox yazmırsınız. Bəli, xanımın sözü əlavə edirəm, xanım. Görüntü çox şeydir, başa düşürsünüz. Mən bir aktyor tapmıram ki, qarşısında səcdə eləyim. Yəni, müəyyən bir nəsə... Ay, xanım, o aktyoru kimizə çıxardı? Hansı rejissorun nə cəsarəti var idi ki, bir dənə rol bölgüsünə səhv eləyər? Mən bayaqları Elciz bəyin... Bu bir başa sizin işinizdir, siz məsələ qaldırın. Bayaq Elciz bəyin yerini işlə baxıram, orada zaman bir dənə oğlan deyir ki, mən yaxşı rejissor ola bilərəm, amma aktyor haqqı pırs olar. Çünki seçim rejissordadır. Yaxşı rejissorun pis tamaşası olmur. Yaxşı rejissor pis aktyoru, pis aktrisanı çəkmir. Yaxşı rejissorun yaxşı tamaşada pis aktyoru olmur. Pis aktrisi olmur. Pis rejissorda pis aktyor olur. Buyurun, siz indi bütün günah hatırsız rejissorların boynuna. Rejissorlarla siz işləyirsiniz. Mən işləmirəm. Hanım rejissor da yeni gəlmiş. Mənim ixtisasım rejissor olsa da mən jurnalist kimi fəaliyyət göstərirəm neçə illərdir. İxtisasım rejissordur. Ona görə rejissorların boynuna atmaq, məsələn siz atırsınız onların boynuna. Amma siz kifayət qədər yaxşı başı olan sənətkarlarsınız. Xahiş edirəm. Bəli, rejissoranı qurtarmışam. Niyudarçı aktyor konsertlərini oynayıram. Niyudarçı rejissor konsertlərini sonda teatralnym kritikam. Bəli. Seçim bəli. İndi bu Niyudarçı rejissor. Bəli. Xeyr, mən onu ikinci sənət kimi tanımıram. Rejissora. Mən jurnalistikanı sevirəm. Aktyor sənəti xobbi ola bilər, amma rejissora elmdir, xanım. Onun məsələyə heç bir dəxli yoxdur. Rejissora elmdir. Başa düşürəm sizi. Emosiyaları sakitləşdirin. Yo, elmdir. Siz mövzudan kənara çıxdınız sadəcə olaraq. Mən rejissor kimi fəaliyyət göstərməmişəm. Qətiyyən, mən ömrü boyu jurnalist kimi fəaliyyət göstərmişəm. Niyə gedib bir dəqiqə? Niyə gedib hər yeri tutuldu? Xeyr, mən sadəcə ikinci təsir kimi almışam onu. Xeyr, xeyr, mən onu da ikinci təsir kimi almışam. Bu işləyə mani olmur. Qətiyyən, qətiyyən. Mən bir şey deyəcəm. Müəllimi dinlə deyəli müəllimi. Səhnədən də tanıyırıq, efirdən də tanıyırıq. Məsələ nədir? Bizim məqsədimiz, burada müzakirə edəyimiz mövzu deyil ki, Azərbaycanda aktyor yetişmir, bunun günahkarı, bunun günahkarı rejissordur filan. Mən hesab edirəm ki, ümumiyyətlə, xeyli müəyyən problemlər var. Bunu qoy teatr şanslar oturub müzakirə edəsinlər. Bizim məsələmiz nədir? Bizim məsələmiz odur ki, Azərbaycanda, bu təksi aktyorların üzərində qurulan bir layihə deyil. Azərbaycanda kifayət qədər efirləri zəbt edən adamlar var ki, bunlar hər daim Mehriban xanım da bayaq sərt reaksiya verdi ki, mən də daha çox... Mehriban xanım, mən efirlərə baxmıram, amma az çox xəbərim var ki, kimlər çox efirlərdə olur, mən sizi də qəst eləmirəm. Elə insanlar var ki, ümumiyyətlə də, yəni danışıqdan başa düşürsən ki, bu adamın həyatla və Azərbaycan mühiti ilə qəti əlaqəsi yoxdur. Mintaz xanım dediyi kimi, Azərbaycan dilini bilmir, mədəniyyətimizdən xəbərsizdir, sənətimizi bilmir, insanların problemlərini bilmir, amma efirdən danışmağa can atır. Yox, əvvəzində heç olmasa, deyək ki, Avropa mədəniyyətini bilir. Onu da bilmir. Cahildir. Çıxır efirdən dərs keçir, amma üz-üzə gələndə, oturub söhbət eləyəndə, görürsən ki, mən kifayət qədər sənət adamlarla dostluq edirəm, aktyorlarla, həm gənc nəslindən, həm yaşlı nəslindən münasibətlərim çox yaxşıdır. Yazısı kimi qəbul edirlər, oturub söhbət edirik və mən görmüşəm ki, çox sinəsində döyən aktyorlar, müğənnilər, digər sənət sahəsində olan adamlar olduqca dayaz bir intellektual bazaya malikdir. İntellekt elə bir şeydir ki, bu aktyordan da tələb olunur, bu rejissordan da tələb olunur, yazısından da bütün sahənin adamları demirəm mütləq intellektual olmalıdır, amma ən azı buna çalışmalıdır. Çox bizim əslində layihəmizdə intellektual dərinlik mənim
koyduğum rank değil. Yani ben o derinliği, benim düşündüğüm intelektual derinliği daha derin bir şeydi. Onu mesela için o adamla oturup o intelektual söhbeti demek var ki, o artık belli. Tarkovski merhesini artık aşıp. Ona artık başka, ama Tarkovski'ni bilmeyen bir aktör siz tesevvür edebilirsin. Merhaba Hanım, mümkündür böyle aydındır. Bir şey. Aydındır, bak indi siz de... Bir kino aktrisası. Tarkovski'ni necə tanımayabilir? Çok özür istedim. Bir tiyatr aktrisi, eğer aktör, Stanislavski necə tanımayabilir? Eğer aktör, rolun öhdəsində... Vahid Məlim, Vahid Məlim, Vahid Məlim, bak deyirəm ki, eğer aktör rolun öhdəsindən mükemmel gəlirsə, yəni ki, bunu deyək ki, hansısa klassiki tanımır, ondan sonra nə bilim, hansısa dramaturg haqqında məlumat yoxdur. Bunu böyük bir faciə çevirmək nə dərəcədə? Siz keçmiş aktyorlardan danışdınız, keçmişdə çəkilən filmlərdən danışdınız. Bizim, mən belə hesab edirəm ki, nümunə üçün, yəni nümunə kimi hal-hazırda, müasir dövrdə o filmləri burada adını çəkmək məncə düz deyil. Çünki o zaman çəkilən bir ideologiya var idi, marksizm, kommunizm, bilirsiniz, eyni, hər şey. Nəzarətdən də əlavə bilirsiniz orada. Bəli, tamamilə doğrudur. Amma indi özünü kəşf eləmək üçün meydan. Elciz bəy, təbii. Elciz bəy, üzr istəyirəm. Mənim qardaşımın tələbatı çox gözəldir. Oradan da yaradıcı adam, mən ancaq aktyoru götürmürəm. Ümumiyyətlə yaradıcı adam intellektli, savadlı, səviyyəli olmalıdır. Yəni savad insanı, özünüz məndən də yaxşı bilirsiniz ki, sənətin zirvəsinə qaldırır. Savad olmadan müəyyən bir insanların həddə, qarşısına çıxan yaradıcı adam müəyyən bir həddə artıq dayanır. Bəli. Amma bayaqları müəllimin dediyi kimi, Əli müəllimin dediyi tamamilə başqa şeydir. Yəni Əli müəllim bayaqları bir şey qeyd elədi, yəni ruhla işləyən adamlar var. Ruhu duyumla işləyirlər. Savad olmur, amma ruhu duyuma istinad edirlər. Buyurun, buyurun. Siz bir dənə nümunə göstərin, ya Əli müəllim. Ruhu duyumla işləyən, intellekti olmayan bir aktör mənə nümunə göstərin. Amma o dünya çapında tanınmış olsun. Yəni, çox bizdə də tanınmış olsun. Göstərin, mən üzr istəyirəm. Savadı yoxdur, siz intellekt deyirsiniz. Elm. Elmli o insan olmaq, elmi bilik başqa şeydir, intellektuallıq başqa şeydir. Aktyor sənətində intellektuallıq nədir? Aktyor sənətində intellektuallıq odur ki, aktyor, aktrisa ömründə bir elmi kitab oxumayıb. Amma o səhniyə çıxan kimi, obrazı elə ruhən, elə yaradır ki, tamaşası şok vəziyyətdə qalır və ondan gözün çəkə bilmir. Bu mənim sizin cavab olmadı. Bir dəqiqə, yox, bir dəqiqə, verəcəm cavabı, tələsməkinə. Elə aktrisan, aktrionu seçir, rejissor gətirir, çəkir, heç bilmir ki, o ömründə əlifbanı bilir, bilmir, vurma cədəlin bilir, bilmir. Onlarla, bir dəqiqə. Elə bir aktrion, aktrisan uğur qazanacağına doğrudan inmək, mən kəsən inanmıram. İnanmırsınız. Mən faqlar göstərirəm, sizə uğur qazanabilər. Ola bilər, amma mənim zövqümcə olmayacaq məsələn. Yox, burada başqa şeylər var. Sənət dünyası. Bu ruh sənətidir, ruh. Mənim əzizlərim. Bəli. Mənim qardaşlar, bacılarım. Səttar Bəyzadə ola bilsin ki, heç ömründə bir dənə kitab oxumayıb. Xeyr, Səttar Bəyzadə çox savadlı adamdır. Çox intellektual adamdır. Çox intellektual, onun çox yüksək səviyyədir. Səttar Bəyzadə, xahiş edirəm. Bəli, təbii ki, indi biz Sərdar bəydən soruşmaq istəyirik ki, bu suallar necə, hansı səviyyədə, daha doğrusu hansı sahələr əhatə edirdi? Və nümunə üçün xahiş edirəm, bir ikisini belə səsləndirin. Siz demək müğənnilərə, aktyorlara, aktrisalara hansı sualı ünvanlamışdınız? Buyurun. Çox təşəkkür edirəm sözü verdiyiniz üçün. Bir nəfər adam olub. Yox, bir neçə adam olub. İndi o bir nəfərin cavabı daha söz söhbətə səbəb. Buyurun. Üzr istəyirəm. Buyurun, buyurun. Soruşaq sualları soruşaq. Siz vermişsiniz Vəfa xanıma sualları. Bəli. Çox gözəl, mən çox şadam. Buyurun. Çox xahiş edirəm ki, mən sual bundan əlavə deyəcəm sözüm olacaq, sual veririz, onu cavablayaq öncə. Biz bu insanlara hazırladığımız suallar heç öz sahələrində belə çox da dərin suallar olmayıb. Bir məsəl üçün, sual belə idi ki, Fərman Kərimzadənin Dəli Kür romanı əsasında çəkilmiş filmdə Ardın Boya Kənara. Yəni, bir aktrisanın Dəli Kür romanının Fərman Kərimzadəyə aid olmamasını bilməməsi eyibdir. Eyib deyəndə buna hökmü biz vermirik. İsmail Şıxın romanıdır. Bu öz yerində. Eyib deyib deyil, buna hökmü kənardan veriləcək. Bu öz yerində. Biz bunu soruşuruq, reaksiya artıq qarşımızdakı insana aiddir. İkinci, biz Stanislavski məktəbindən sual veririk xanıma. Stanislavski məktəbi teatrın, filmin, kinonun bugünə qədər, Tarkovskiyə qədər və bugünkü kinoda baş verən cərəyanlara qədər ən aparıcı xəttlərindən olub.
Yəni insanın bütün dünyada yoxsa keçmiş bütün Sovet dünyada, bütün dünyada, bəli, bütün dünyada. Bu biraz mübahisəli məsələdir ha. Xeyr, stansiyada biraz bütün dünya qəbul eləyir, amma ki o ən belə bitkin. Yox, orada Mehrdin qəbul eləyir. Məsələ bu məktəb. Yox, mən sual aydındır, aydındır. Aha buyurun. Mən sualları sual necə ünvanlamışdınız? Biz stat gətirmişdik. Stanislav stat gətirmişdik. Divarda tüfəng asılıbsa birinci pərdədən, ikinci pərdədə açılmalıdır. Bu kimə məxsusdur? Yəni mən bir məqam mənə maraqlıdır. Əgər bir aktrisanın bu suallara cavab verməməsi eyib deyilsə, niyə görə bu boyda ajotaj yarandı ortadan? Eyib deyilsə, elə də bir külək kim gəlib keçərdi. Bugün niyə görə siz belə qəzəblisiniz? Əgər həqiqətən də bu suallara aktrisanın cavab verməməsi, yenə deyirəm, düzgün, normal bir şeydirsə, biz bura niyə yığılmışdıq? Hə, çox maraq paradoks var burada. Demək, burada bir məqam var ki, onu bilməli idi, bilməyib və o partladı cəmiyyətdə. Sadəcə onun sualı cavabı verir. Mən Mehriban xanım, çox üzr istəyirəm əlimə. Mehriban xanımdan soruşmaq istəyirəm ki, vətəndaş sorğu-sualla tutulur və tutaq ki, hansısa sualların cavabını cavablandıra bilmir. Bu məqamda onu gülüş obyektinə çevirmək, yox, ələ salmaq. Yəni, bu necə qarşılaşırsınız məsələ? Çox üzr istəyirəm. Mehriban xanımdan soruşum. Belə deyək də, mən yetərincə cavabı vermişəm mediyə. Bir nəfər zəng gəldi, ondan sonra dedim ki, heç kəsiz cavab verməyəcəm. Cavablan verdim, bitdi. Sadəcə, bircə şey soruşacağım. Uğur sırf, yəni, savadla gəlir, uğur. Mən ona kim deyirəm? Hə? Uğurun savadla heç bir bağlı yoxdur. Mən hər şeyi qoyuram qırağa. Mən sizin, bax, oturmuşsunuz. Bax, iki aktorum oturub, bax, burada dəyərli. Mənim həmkarlarımdır. Mən bunlardan da savadsızam. Onların bildiyini mən bilmirəm. Baxın, nəyə gətirəm sözü. Amma mən heç vaxt nə məktəbdə... Bir dəqiqə, qoy deyim, siz deyin. Yəni, mən məktəbdə də pis oxuyan şagird olmuşum. Baxın, pis oxumuşam. Bunu demək mənim üçün ayıb deyil. Utanmıram da. Pis oxumuşam, yəndə qiymətləriniz 3 idi. Ya, pis oxumuşam. Görün nə deyirəm. Mən... Yəni, 2 olmayıb da, yəni. Yox, yox, 4-5 də olub. Məsəl üçün, mən deyirəm ki, mən cəbirdir, həndəsədir, mən bilmirdim belə şeylər. Məsələn, deyirəm, mən, belə deyək də, indi sən institutu oxuyanda fəlsəfədən dərs edilə bizə. Mən bilməyəndə, müəllimlə, mən bəlkə də davaya çıxmışdım. Dedim ki, mən bura aktrisalığa gəlmişəm. Sən bana nə deyirəm, onu da deyirəm, etiraf edirəm. Gedin, bunu da yazın. Mən dedim ki, bilmirəm. Mən fəlsəfə öyrənməyə gəlməmişəm bura. Bax, bax, mənim dediyim sözü. İndi mən instituta qəbul olanda, mən artıq baş rolün oyuncusu idim. İlyas Əfəndiyevin Sarı Köynəklə Valihin nağılını 15 dənə deməli o obraz üçün maskı və ya o odaq bilirsinizsə cenzura var idi, oteka var idi, keçilirdi də bunlar. Məni heç mən həyatımda ağlıma gəlməzdi ki, mən aktris olacam. Və belə deyək də, mən özümə... Fəlsəfədən danışırsınız, amma Şekspirdə oynamaq üçün mütləq sizin fəlsəfədə bilgiləriniz olması... Yox, mən görünədirdim bir az öncə. İndi siz Sarı Köynəklə Valihin nağılını deyirsiniz, orada olan hadisələr biraz... Mən çox üzr istəyirəm, əsəri belə deyim ki, belə bitkin bir əsər kimi durum, mən burada qiymət verim. Bu çox üzgün olmayan bir hərəkət olar, amma... Sözümü qoymursan ki, buyurun. Siz riyazət deyirsiniz, nə bilim, fizika deyirsiniz, biz sizi başa düşərdik, amma hər halda sizin fəlsəfə Yox, mən deyirəm ki, bilməmişəm də. Yox, mən deyirəm ki, obraz, əgər mənə verilirsə, bugün, əgər deyirsiniz ki, Şekspirdən verildi, obrazın adını biləndən sonra, istər-istəməz, mən o kitab gedib varaqlayacaq. Bilmək üçün, o demək deyək ki, mən bilmirəm, hə, bilmirəm. Həmi obraz veriləndən sonra, əgər deyirsiniz ki, rejissor qabağında, məsəl üçün, bir aktrisə deyirsə, bilmirsə, vay o günə ki, mən aktrisə bilirəm, o rejissor bilmir, onda mən neyiniyim? Onu mən neyim, bir dənə mənə deyək. Burada bir qaranlıq müqam var, əziz əlim. Yadınızda qalsın ki, incəsənət sahəsində ədəbi bilik, tarixi bilik, fəlsəfə biliklər öncə deyil. Öncə o sənətdir, ilahi vergi və o talant nəzərdə tutulur. Bu faktdır. İlahi vergi dediniz nədir, onu mənə göstərəm. Bir dəqiqədə üzr istəyirəm də, talant. Onu mənə göstərmək şansınız var. Onu göstərim ki, ilahi... Bu texnar bir şeydir. Yaradan tərəfindən... Mənim oynadığım rolu siz oynaya bilmərsiniz. Mənim deyə... Onda hamasyon olar bir şey.
Bir anda tamaşasını şok vəziyyətə salıb, hönkürdüm, ağladım və yaxşı güldürməyi siz eləyə bilmərsiniz. Pafos. Onu mən eləyərim. Pafosla danışmıram. Mən faktla danışmıram. Deyirsiniz istedad deyil bu. Faktla danışıram. Onda pafos deyirsiniz başqa şey. Nədir bu? Mən bütün həyatımda istedad faktoruna inanmıram. Belə bir şey yox. Mənim oğlum. Teatr termində də çox şeyləri yazırlar Stanislavskidan. O ki, qaldı ki, sizin səhnədə açılan tüfəng hökmən açılmalıdır. Bu söz qoyulub harda? Çexovun Diya Vani əsərində hazırlananda, üzr istəyirəm sən, Çexov elə bir şəxsiyyət idi ki, o qağayı tamaşasını Peterburqda qoymuşdular zəif, o infarkt almışdı və eşidəndə ki, qağayı tamaşasını Stanislavski Maltiyev Mxat teatrında qoyur, bacısı onun Nina Pavlovna gəldi, dedi ki, qardaşımı öldürəcəksiniz, onun tamaşasını qoymayın, qardaşım kaprizindir, pis tamaşanı qəbul eləmir. Və qağaydan sonra Diya Vaniyanı, Vaniya dayını tamaşıya hazırlayanda Çexov gəldi, oturdu, baxdı, sizin kimi teatr şanslar durdular ayağa. Dedilər ki, niyə görə Vaniya Serebrenko'nu burada güllə ilə vurmur, vurmalıdır güllə ilə. Axı, tənqidçilər iki yerə bölüşdü. Bir tənqidçi dedi ki, Serebrenkov diplomlu, ali savadlı, böyük şəxsiyyət, bağ eləyən, Rus xalqının ən ziyalı bir nümayəndəsidir. Bunu vurmaq olmaz. Çexovun bir xasiyyəti var idi. Bütün tamaşalarda gəlib rəssam işinə baxmalı idi, rejissor ekspliklasiyasına baxmalı idi, dekorasiya baxmalı idi, tərtibada baxmalı idi. Bu, xəstə adam idi, yəni çox dəhşətli, kaprizin adam idi. Və Çexov orada bir söz işlətdi ki, əgər tamaşada Stanislavski dedi, sən ora tüfəngi qoymuşsansa, asmışsansa, o tüfəng axırda açılmalıdır. Teatrşünaslar, alimlər, Maksim Qorkuda başda olmaqla mübahisə düşdü Kırımda. Bu mübahisəni elədilər Kırımda, Yaltada. Niyə görə? Və Çexov orada dedi ki, əgərləri səhniyə tüfəng qoyulubsa, o tüfəng axırda açılmalıdır. Bu bir termin kimi işləndi. Mədələ nümayiş eləməyin, biz bu sualı sizə verməmişiz. Bir dəqiqə, mənə vermirsən, ne sualı? O sualı sağa aid edir, mən sizə salım oldu ki. İndi bir söz deyirəm sizə. O zaman sualı sizə səslənir, sən sual versin Əli müəllimə, buyurun. Mən sizdən soruşmuşdum əvvəldə ki, Əli müəllim, sizin üçün qısa olaraq intellekt nədir, intellektuallıq nədir? Qısaca çox xahiş edirəm, buna cavab verin. İntellektual. Bəli. İnsanın bilik, elmi dərəcələrinə siz elmi cəhətdən intellekt deyirsiniz. Aktyor sənətindəyisə. Demirik biz ona. Mən sizin intellekt anlayışınızı nə edirsiniz? Aktyor sənətində, mən izah elədim də, aktyor sənətində intellektual aktyor odur ki, rejissorun, müəllifin qoyduğu ideyanı, fikri bütünlüklə tamaşaçıya çatdırsın. Yəni, nə ilə çatdırsın? Yüksək, buna virtuozluq deyirlər də. Aktyor sənətində deyirəm, virtuozluq nədir? Yəni, intellektual... Sən mənim imkan vermişsən, axı. Qardaş, sizin... Siz son əsrafında fırlanırsınız. Sizə görə intellektual bir dünyavi elmləri bilməkdir. Mənə görə hər nədir qalsın kənarda. Sizə görə intellektual dünyavi elmi bilməkdir. Əli müəllimə görə intellektual nədir? Teatr sənətində görə intellektual. Aktyorun intellekti başqa şeydir. Əli. O yüksək emosional plastika və obrazı dəqiq, xarakteri dəqiq çatdırmaq məharətidir. Siz səhnədə deyilsiniz. Biz burada mən səhnədə deyiləm. Qışqırırsınız. Çünki biz bir-birimizi duya bilmirik. Biz başqa tərzdə sənəti bilirik. Siz başqa şey bilirsiniz. Siz niyə hamının əvəzində danışırsınız? İntellektuallıq xanım, aktyor sənətində intellektuallıq odur ki. Biz burada sizlə bugün boğazımıza dediyiniz o tüfək kimi dirənən o savadsız nəsildən danışırıq. O hissiz, duyğusuz aktyorlardan danışırıq, yazarlardan danışırıq. Belələr yoxdur. Siz niyə onu üzərinizə götürürsünüz? Mən onu bilirəm ki, Vəfa Zeynalova intellektual aktrisadır. Onun bütün rolları tamaşaçı tərəfindən sevilir və tənqidçilər tərəfindən yüksək qiymətləndirilir. Mən ondan 30 illik səhnədəyəm. Mən Vəfa xanımı çox gözəl tanıyıram. Amma o Şahismar Xətayını tanımır, o Stanislavskini oxumuyor, o Melxordu bilmir. Bir dəqiqə, üzr istəyirəm, siz niyə belə yüksək tonla danışırsınız və heç kəsi də danışmağa imkan verir? Çünki mən ətrafımda olan adamlar məhsəbləşdirir. Amma bunun artıq 20 dəqiqəsini siz danışmışsınız. Bəli. Mənim dostlarım onu demir ki, hamının dərin intellekti biliyormuş. Sadəcə lazımdır, yazıya lazımdır. Bəyəfəndi, üzr istəyirəm. Ən azından heç olmasa, əgər aktrisasan, aktyorsansa, öz sahəvə aid 2-3 nəfərin az da olsa adını və taleyini bilməlisən. Ən azından. Biz demirik ki, o belə yüksək intellekti sahib olsun. Söhbət ondan getmir. Onsuzla aktyorluq sənəti, rejissorluq sənəti bu his, duyğu sənətidir. Bu fitrət olmalıdır, bu insanın canında olmalıdır. Ruh sənətidir. Gedib nəzəriyyəni bilə bilər, amma efirə çıxanda o məni öz təbii aktyor oyunu ilə həyəcanlandırmırsa, onun nəzəriyyəsi mənə lazım deyil. Amma bizim dediyimiz dostlarımız odur ki, sabahları tutaq ki, Vəfa xanım və yaxud da ki, digərləri
gelip hansa başka bir ülkeye gideceklerse orada kimse durup Tarkovski'nin adını çekende onlar gözlerini döyüp bakmasınlar. Bilsinler Tarkovski onu kimdir. Biz onu eləmişik. Bilirsiniz biz, necə? Biz üzülürsünüz. Ermeni tiyatrında da olmuşuq, ermenileri şoka koymuşuq, Gürcü tiyatrında da biz Gürcüləri heyrətləndirmişik. Üzülürsünüz. Problem ondadır ki, mən indi biz, Azərbaycan tiyatrına baxanda şoka düşə bilmirəm. Hanım, mən sizə bir... Mən onu demək istəyirəm. Hanım, mən sizə bir söz deyirəm. Hanım, bir dəqiqə. Mən istəyirəm şoka düşün mən baxanda. Hanım, yanvar ayının 12-sində Den Teatr, Gürcü Teatrının doğum gündür. Mən orada Gürcistanlara deyəndə ki, səhnədən Sergo Zakaryadze Bakıda doğulub, 3-cü sinifi Dəmiryol Məktəbində təhsil alıb, 3-cü sinifdə atası Aleksandr Zakaryadzeni dəvət ediblər. Kutay işə gəlib, orada işləyib, Gürcülər buna inanmayıb. Durub əl çalıblar, demişəm, Azərbaycan sizə hədiyə verib. Siz də biz deyəni deyirsiniz. Siz də biz deyəni deyirsiniz. Bunun nə işi? Biz ondan da, biz də deyirik ki, qoy sizdən sonra... Biz istəməyərəkdən, bilərəkdən, ya bilməyərəkdən. Biz də onu deyirik. Artıq qarşı tərəfin dediyini istəyirik. Çox gözəl dərk elədim, mənim əzizlərim. Mən də onun dediyini deyirəm. Bir üz istəyirəm, çox üz istəyirəm. İntellekt insanın savadı, səviyyəsi, dünyaya baxımı, duyumu, bütün hamısı bunların içində gedir. Amma teatra bunu dəxli yoxdur. Yox, bir dəqiqədə Əli, sənə qurban, bir dəqiqə. Aktor işini dəxli yoxdur. Məsələ burasındadır ki, aktor piyes üzərində ona obrazı verərkən, aktor piyes üzərində rejissorla bərabər işləyərkən, əgər bilmirsə bu satira janrındadır, bilmirsə bu dramatik janrındadır, bilmirsə bu komediya janrındadır, bilmirsə bu bufodur, aydın məsələdir ki, o təbiidir ki, intellektdir. Bəlkə sonuncu dəfə hansı filmdə oynamışsınız və yaxud da hansı tamaşada çəkilmişsiniz? Axırıncı filmdə? Film və yaxud da tamaşa olur, nə yaratmışsınız? Axırıncı film məndə olubdur, bir 3 il, 4 il bundan əvvəl çəkildiyim sonuncu dayanacaq. Bu tamaşa olubdur, teatrda olub, filmdir. Yoxsa filmdə? Axırıncı tamaşa isə Əli müəllimin... Hansı Əli müəllim? Əli müəllim. Əli Əmirli. Bəli, Əli Əmirlinin sonu görünməyən görünməyən qatardır. Nə belə sonu görünməyən dayanacaq. Belə bir tamaşadır. Bala düzdür. Epizoddur. Qarabağ mövzusunda olan epizoddur. Ve o rolü mən oynamışam. Ben çok güzel istedim. Yüreğim gel. Ayrı BTV'nin efirinde reklamlar. Kısa aradan sonra inşallah kaldığımız yerden devam edeceğiz. Anna Karina, Seriyocun ad günlü oğlunu gələndə nə rəngdə ayaqqabı geymişdi? Əlcəyi, kocaydı və yaxud parçaydı. Əgər ümumiyyət lazım deyilsin, bu qədər şey niyə əzbərləmişsin, yox musun? Mən ömrüm boyu sənət adamlarıyla vuruşmuşam ki, sənətdə dostluq olmaq. Beynində saxlamaq intellekt deyil. Onu ehtiva edəndən sonra onun həyatında nə rol oynayacaq? Çox sinəsinə döyən aktyorlar, müğənnilər, digər sənət sahəsində olan adamlar olduqca dayaz bir intellektual bazaya malikdir. Siz ixtisas rejissorsunuz, aktyorsunuz. Mən üzr istəyirəm. Çox sağ olun, minnətdaram. Bilmirəm də.